Hoş gördük sizleri Sport Info TV izleyicileri. Hər birinizi salamlayıram. Məlumdur ki, bütün Azərbaycanda hamı qapçı Şahruddin Məhəmməd Əliyevin etdiyi xüsusilə Victoria Pilsen qarşılaşmasındakı kobud səhvindən danışır. Təbii ki, bu fonda ona dəstək duranlar da var. Normal haldır. Bu vəziyyətdə sabiq və hazır ki, komanda yoldaşları Şahruddinə dəstək verməyə çalışır, sosial media üzərindən müxtəlif paylaşımlar edir. Təbii ki, bu normal haldır, futbolcuya mənəvi dəstək mütləqdir. Biz də hər zaman sağlam tənqidin tərəfdarı olmuşuq. Təəssüflər olsun ki, onlar içərisində sağlam tənqiddən nəticə çıxarmaq yerinə Şahruddinə ayı xidməti göstərmək istəyənlər də peyda olub. Bəli, məhz ayı xidməti. Bilənlər bilir mən nə demək istedim. Hazırda klubsuz olan Ruslan Qurbanov, Azərbaycan millisinin sabiq futbolcusu, yaxın dostuna dəstək olarkən Şahruddinə irad tutan, onu tənqid edən azərbaycanlı futbol sevərləri təhqir edərək onları çaqqal adlandırıb. İlk növbədə çaqqal onun özüdür. İlk növbədə onu qeyd etmək istəyirəm. Yəni, o sosial şəbəkə paylaşımlarında göründüyü kimi bütün etiki həddləri aşağıb və bir neçə gündür ürək ağrısı çəkən, ürəyi Qarabağ işqi ilə döyünən azarkeşləri təhqir edib. Ruslan hazırda Azərbaycanda çıxış etsəydi, belə təhqiramiz ifadələr səsləndirə bilərdi mi? İfadələr ağzına alardı mı? Yox, çünki qorxaqdır, acizdir. Azərbaycanda qazandığı pulların hesabına ölkədən kənarda var dövlət sahibi olan birinin ürəyində vətən sevgisi nə gəzir axı? Onun Azərbaycanda qazandığı pulları hansı formada qazandığını, bəzi məqamlarda bir sıra oyunlara getdiyini, özü çox yaxşı bilir hansı oyunlara getdiyini, hər birimiz çox yaxşı bilirik. Şahruddinə dəstək olmaq istəyərkən vurdu onun gözünü də çıxartdı. Şahruddinə əlavə bir zərbə də vurdu. Yəni, Ruslan Qurbanov Azərbaycanın çörəyi ilə böyüyüb, Azərbaycandan kənarda Azərbaycan futbol azarkeşlərinin məhz dəstəyi sayəsində milli komandada özünü tutan, Neftçidə özünü tutan, nə bilim Sumqayıtda da oynayıb, yəni gəzmədiyi komanda qalmayıb. Gəzmədiyi komanda qalmayıb. Yəni, gəlib birinin belə bir ifadələr işlətməsi ya içkili olubdur bəlkə də, yəni əyyaşlıqla məşğuldur bəlkə də, içkili olub belə bir paylaşım eləyib. Normal ağırlı dərrakəsi olan insan heç vaxt yemək yediyi qaba tüpürməz. Məhz Ruslan Qurbanov bunu etdi və bunun cavabını futbol ictimai tərəfindən mütləq almalıdır. Çaqqal siz özünüzsünüz, Ruslan Qurbanov.